Mənim bugünüm sabahımla alaqası var. Biz bugün elə bir iş görə bilərik ki, bir əsr sonraya təsir göstərə bilərik. Keçmişi düzgün dərk etməsək, bugünü düzgün başa düşə bilmərik. Bugünü düzgün başa düşməsək, gələcəyi təhlil edə bilmərik. Hadisəyə səthi baxan insanlar yalnız hadisənin özünə baxır. Plan hadisə baş verdi, qutardı. Amma biraz düşüncəli, təfəkkürlü insanlar məsələyə diqqətlə baxır. Necə oldu bu baş verdi? Sonra nə olacaq? Bundan sonra nə gələcək? Belə baş verdi, qutardı? Yoxsa bunun sonrası var? Bəsirətli insan o insandır ki, hadisənin əvvəlini də görür, sonrasını da görür. İndi sualı belə qoyuram. Birinci sualım budur. Necə oldu Aşura meydana çıxdı? Keçmişdə nə baş verdi ki, Aşura baş verdi? İkinci sualım budur. Aşura baş verəndən sonra bu Aşuranın gələcəyinə nə əlaqəsi var? Yəni, bugünümüzlə nə əlaqəsi var? Bugün niyə yığışmışıq? Aşura, Qədir Xumun təhrifinin mənqi gələcəsi. Qədir Xum hadisəsini uzaqlaşdırdı, ümmət kənara qoydu. 50 ildən sonra təxminən Aşura yarandı. İlahi cəmiyyətin olması üçün, yaşaması üçün iki şeyə ehtiyacı var. Bir ilahi qanunlardır, bir də ilahi qanunların başında dayanandır, icraçıdır, ilahi rəhbərdir. Bu iki məsələ olmalıdır. Qanun, icraçı. Kafirlər dayanmışdılar pusquda. Gözləyirlər Peyğəmbər dünyasını dəyişsin. Peyğəmbər dünyasını dəyişən kimi yalnız qanunlar qalacaq. Ondan sonra asılsızda qanunları silib çıxartacaq. Kafirlərin fikri bu idi. İslamın düşmənlərinin düşüncəsi bundan ibarət idi ki, nə olursa olsun bir dənə peyğəmbəri gözləyə, dünyasını dəyişsin. Dəyişən kimi bir dənə qanunlar qalacaq. Qanunların da başında dayanan olması asılsızı sıradan çıxartmağa nə var ki? Belə bir pusquda dayanmışlar, Qədir Xum o hilənin üstündən bir dənə xətt çıxdı. Peyğəmbər qayıtdı, yox, mən kuntum məvulah, və hazə əliyyum məvulah. Elə ki, Peyğəmbər bu ələl-əsəlamın hakimiyyətini təyin elədi, Quran ayəsinə diqqətlə baxın. Əl-yom yəsəl-ləzinə kəfər. İslamın düşmənləri məyus oldular, dedilər qutardı. Biz fikirləşmişdik, Peyğəmbər gedəndən sonra bir dənə qanun qalacaq, Peyğəmbər sistem qoyur gedir. Peyğəmbər elə bir iş görür ki, bu qiyamətə ecan var. Ondan sonra obrisi gələcək, ondan sonra obrisi gələcək. Yəni, Peyğəmbər köklü bir iş görüb. Elə bir iş görməyib ki, yalnız öz olmayandan sonra gördüyü iş dağılsın. Elə bir iş görməyib Peyğəmbərimiz. Məyus oldular. Ondan sonra Allah nə dedi? Mesaja baxın. Fəla təxşəuhum. Siz İslamın düşmənlərindən qorxmayın. Vəhşəuni, məndən qorxun. Bilavasitə sözü sizə açsam, özünüzdən qorxun. Ümmət, bundan sonra başınıza nə gələcək özünüzdən? Nə bəla gələcək özünüz eləyəcəksiniz? İslam düşməni sizdən bacarmaq. Neynə söz özünüz eləyəcəksiniz, müğayət olun. Özünüzdən müğayət olun, mənəmçiliyinizdən müğayət olun, nəfsinizdən müğayət olun. Əl-yom əkməltu ləkum dinəkum. Əl-ələsəlamın hakimiyyəti təyin olandan sonra, qanun və icraçı olandan sonra Allah dedi, bəli, din kamilləşdi. Sizə kamil bir dənə din verdim. Ətməmtu aleykum neyməti. Neyməti tamamladım ha? Və radiyyətu ləkum əl-əsləmə dinən. Mən bu dindən razıyam. Yəni qanun və icraçı. Bunlardan biri olmasam mən narazıyam. Yəni, İslamın sözü bu idi. Biraz da açsam bunu, yəni qanun var, icraçı olmalıdır. İcraçının hansı xüsusiyyətləri olmalıdır? İcraçının 3 dənə xüsusiyyəti olmalıdır. Onlar nədir? 1- alim olmalıdır. Məlumatlı olmalıdır başladı yanan. 2- mənəviyyatlı olmalıdır. 3- idarəçiliyi bacarmalıdır. Bu üçü də əl-əl-əsəlamda cəm olub. Həm alimdir, həm mənəviyyatlıdır, həm idarəçiliyi də bacarır. Təsdiq edib bunu tarixən. Neçə dəfə iş tapşırıb onu Yəmənə göndərib. Peyğəmbərimiz gedib Yəməndə iş görüb, qayıdıb gəlib. Niyə göndərirdi? Əvvəldən ümmətə başa salmaq istəyir ki, bu bacarır bunu. Bu bacarır bunu. Mənəviyyatına söz ola bilməz. Nə qədər ayələr var mənəviyyatına, elmindən söz açmayaq. Nə qədər savadı var, bugün dünya danışır onun savadını. 3 xüsusiyyətin 3-ü də var onda. Sən məndən birdən sual verərsən, bu 3 xüsusiyyəti hardan çıxartdın? Quran ayəsi deyirəm sizə. Həzrəti Yusif, Peyğəmbərimiz, üzün tutdu o dönəmin hakiminə, dedi, iqtisadiyyatı tapşır mənə, mən idarə edəcəm, tapşır mənə. Nə dedi orada? 3 dənə kəlmə, 3-ünü də tapacaq sualədə. Belə buyurdu. İcəalni ələ xəzainil ərd. Bir, sən ver mənə bu xəzinəni, mən bacaracam bunu. İcəalni, mənə qərar ver. Yəni, mən bunu idarə edə biləcəm. İki, inni həfizun,
mən əmanətdaram, xəyanət eləməyəcəm bu xəzinəyə, mən mənəviyyatlıyam. İki, alimun, həm də savadlı. Üçü də yığışdı bir yerə, Peyğəmbər də bunu qoyub getmişdi də, amma ümmət razılaşa bilmədi. Muaviyyə ələləyhissalamdan neynirdi? Muaviyyə Siffeyn müharibəsində nə iş gördü? Muaviyyə Qur'anı keçirtdi nizəyə, dedi, mən Qur'an qəbul edəmişəm, Qur'an oxuyuram, biz Qur'ana iman gətirmişik. Qur'anı keçirtdi nizəyə, Qur'anın icrası ilə mübarizəyə qalxdı. Muaviyyə bundan başladı. Qur'anı götürdü qanunları, icrası ilə vuruşmağa başladı. İcraçı da Əli əleyhissalam deyir, axı o qanunların başında gələn mən deyənim, siz mənə qulaq olsun, o hilə eləyir. Ümmət inanmadı ki, mənə. Əli əsələm dedi, mən hadisənin kökünü görürəm, bu plandır. Muaviyyə istəyir, birinci icraçını çəksin o tərəfə, sonra asılsa qanunları tapdalasın, sonra asılsa qanunları çıxartsın sıradan. Necə ki, tarixən baxsız, asılsa buna qədəm qoydu, qanunları çıxardırdı, çıxardırdı, çıxardırdı və özü qanun olurdu get-gedə. Yəni, mən nə deyəcəm, qanun olacaq. Muaviyyə çünki başa düşmüşdü ki, ən böyük maniyə icraçıdır. O da Əlikdir. Onu dərk eləmişdi, onu bilmişdi. Ona görə onu çəkmək istəyirdi kənara, əlindən gələn edirdi və müəyyən qədər nail oldu. Çox təəssüflər, yenə də ümmətin nadanlığı ilə. Xəvaric neynədi? Xəvaric kim idi? Xəvaric ziyanda Əl-Əsəmin özü-özü qayıt edir, inni hok, illa illah, hökum yalnız Allaha məhsusdur, çəkil kənara Əli. Əl-Əsəlam dedi, düz deyirsiniz, hökum yalnız Allaha məhsusdur, bu ayəni düz başa düşməmişsiniz. Hökmün İcadı Allaha məxsusdur, icrası mənə məxsusdur. Hökmü Allah göndərməlidir, icra eləyən mənəm yer üzündə bugün. İcadı ilə icrası başqa-başqa şeylərdir. Bəli, hökmü Allah verməlidir. Əti-ullah, əti-ur-rəsul və ulil-əmr. Allaha, Peyğəmbərə və əmir sahiblərinə itaət edin. Yəni, icadı məndədir, icrasını Peyğəmbər eləyəcək, icrasını imam eləyəcək və ondan sonra. Xəvariclər dedilər, yox, həm icad Allaha məxsusdur, həm icra Allaha məxsusdur. Görün necə gəlir məsələlər pillə-pillə, asta-asta. Bu, Aşuranın keçmişidir. Amma Aşuranın gələcəyi ilə də əlaqəsi var. Həmən gələcək 12-ci imamın zuhurudur. Aşuranın keçmişi qədirdir, gələcək məhdədir. Ona görə dövrün imamının zuhuru yaxınlaşdıqca Aşura hadisi daha da çox bəlli olacaq bizə. Biz günbəgün İmam Hüseyni daha yaxşı anlayacaq. Çünki intizar və məhdəviyyət açıqlayır və təfsir eləyir Aşuranı. Məhdəviyyətlə Aşuranın sıx əlaqəsi var. İmam Mehdi Aşuranın varisidir. İslamı yaşadan və onun aradan getməsinə mani olan iki amil var. İslamı Peyğəmbərimiz gətirdi. Amma gedəndən sonra aradan aparmaq istəyirdilər. İki amillə İslam yaşayır. Bir Aşuradır, digəri məhdəviyyətdir. Biri şəhadət ruhiyyəsidir, dəyər uğrunda candan keçməkdir, fədakarlıqdır, əqlin qorxuya qalib gəlməsidir, əqlin hissə qalib gəlməsidir. Digəri isə ümiddir, işıqlı parlaq gələcəkdir. İnsana ümid verir məhdəviyyət, dirilik verir məhdəviyyət. Ümidsiz insanın ölü ilə bir dənə fərqi var, o da budur, nəfəs alır. Bir dənə fərq, nəfəs alır. Məhdəviyyət insana ümid verir. Biri insana ümid verir, digər insana güc verir. Aşura insana güc verir, məhdəviyyət insana ümid verir. İmam Hüseyn Kərbəlada yazdığı cümlənin nöqtəsini İmam Mehdi zuhur eləyəndə buyurur. Doğrudan da nə qədər əlaqəliymiş məhdəviyyət və Aşura. Amma biz bunu müəyyən qədər dərk eləməmişik. Hüseyn zamanın Mehdisi idi, İmam Mehdi zamanın Hüseyn olacaq. Bunlar biri digərini tamamlayır. Ona görə də həqiqi əzadar elə müntəzirdir. Sən əzadar olasan, amma müntəzir olmayasan mümkün deyil. Bir qəpiyin iki gözü kimidir. Bu tərəfə çevirəndə məhdəviyyətdir, bu tərəfə çevirəndə aşuradır. Bu tərəfə çevirəndə müntəzirlikdir, intizarda olmaqdır, o tərəfə çevirəndə əzadarlıqdır. Əzadarlıq insanda intizar ruhiyyəsini yaradır. İnsan müntəzir olur, insan gözləyir. Gələcək, amma yalnız gözləmir. Bunu dərk eləmək lazımdır. İmam Mehdini gözləmək, intizarında olmaq bu demək deyil, elə gözləyəcəm gələcək. Xeyr, bir cümlə deyim sizə. İmam Zaman o vaxt qeybə çəkildi ki, onun tərəfdarları zəif idi, qoruyub saxlaya bilmirdi imamları.
Zəif idi, qoruyub saxlaya bilmirdi. Buna kimin iradı var? Bir-bir imamları məgər öldürmədilər, zəhərləmədilər. Zəif idilər, qoruyub saxlaya bilmədilər. Ona görə İmam Zaman Allahın axırıncı ehtiyatıdır, qeybə çəkildi. İndi nə vaxt gələcək? Onun tərəfdarları zəif olanda, bunu niyə qeybə çəkildi? Onun tərəfdarları güclü olan, onun tərəfdarı onu düşünəndə. İntizarla məhdəviyyət tam mənada əlaqəlidir. Ona görə bu əzam məclisinə bu qədər tövsiyə ediblər, gələcəyimiz əlaqəsi var. Niyə dönə-dönə danışır ruhanilər, xətiblər ki, gəlin əzam məclisində iştirak edin, yorulmayın əzam məclisindən. Həqiqəti budur, fəlsəfəsi budur.